İlahi, bu qanun nə qəribədir. Bir ölüm min canı xilas eyliyər. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eyliyər. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl laylay deyib ki, bu qədər igidin yuxusu gəlib. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə şərafətli əcəldir, nə ləyaqətli ölüm. Ki vətən torpağı uğrundakı qurbandı şəhid. Şəhidin yeri cənnətdir, buyurubdur yaradan. Cənnətə axtaran hər bir kəsə ünvandı şəhid. Düzdür, çox böyük dərddir bu dünyada qalanlara. Çün səni unutmaq da bizlərə nöqsandı şəhid. Arxanca ağlayanlar həm də sənlə qürur duyur. Sən baxma gözlərində yaşları leysandı şəhid. Sənə borcludur bu torpaqda qalan hər bir kəs. Elə bil xəstələnmişik bizə loğmandı şəhid. Məzarın üstə gedən yolda fədadır canımız. Bizlər nəkarəy, aləmə sultandı şəhid. Can ey şəhid, sənə qurban ey şəhid. Məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən öz qanınla suvarmısan. Çün xeyli çiçək yetişdirib həmin qan ey şəhid. Düşmənin atdığı hər mərmi əgər zəhərdirsə, onu şərbət eləyəndir belə dərmandı şəhid. Bu millət ağlayacaq arxanızca hər daim. Ki bəlkə gözyaşımız yolunda ehsanlı şəhid. Və bütün dünya baxır görür şəhidliyi arzumuz. Oxunan fatihələr dünyaya üsyandı şəhid. Sən ki torpaq uğrunda öz canını sipər etdin. Həmin ol torpaq indi üstünə yorğandı şəhid. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Şəhid gələm o dağlar, zülümdə işgəncədə. Bu düz deyil səncədə, bu düz deyil məncədə. Yenə çoxu öz kefində, yenə çoxu əyləncədə. Axı tökülən qanları olmaz unutmaq olmaz. Uşaqlar, bir dəqiqəli sükutla yəni şəhidlərimizi yad edək. Ayıq sayıq olmuşuq, bayrağımız yüksəlib. Açan ki boz qurt yatıb, köpək ayılıb dirsəlib. Nə iş gəlib başımıza, unutmuşuq deyə gəlib. Vacib olan anları olmaz unutmaq olmaz. Şirləri, aslanları olmaz unutmaq olmaz. Sanman əziz canları olmaz unutmaq olmaz. Anamız Azərbaycanın dağ seçilib köksünə. Dağ kimi oğlanları olmaz unutmaq olmaz. Yaddaşından silinməyəcək bir nöqtə kimi qaldı.
kalmıştır. 27-si 9-unda 2020-ci il tarixində Ermənistan ordusunun geniş miqyaslı təxribatı baş vermişdir. Elə hər şey də bu gündən başlandı. Ermənistan ordusu Şuşa və Dolduq mərcanının ətrafında səngərlər qazaraq burada təxribat törətməyə çalışırlarmış. Azərbaycan ordusunun əsgərləri heç nədə xəbərsiz öz xidmətlərinə davam edirlər. Ermənilərin törətdiyi təxribat sayəsində həmin ərazidə xidmət göstərən 122 əsgər şəhid olur. Bundan sonra müharibə başlar. Müharibə zamanı erməni faşistlər dinc əhaliyə qarşı raket və mina atanlarından istifadə edərək dinc əhalini atəşə tutur. Bu da onların işğalçı dövlət olduğunu bir daha sübut edir. Davam edən döyüş nəticəsində şəhidlərimiz də çoxalırdı. 44 gün davam edən döyüş bitdi və bu döyüş Azərbaycan ordusunun xeyrinə bitdi. Döyüşdə 2780 şəhidimiz olmuşdu və nəhayət 8 noyabr. Bu gün zəfər deməkdir, bu gün sevinç deməkdir. Bu gün 2780 şəhidin canı bahasına aldığı azadlıq deməkdir. Canı bahasına bizə bu zəfəri yaşadan şəhid alalar qarşısında baş əyirik. İndi isə çıxış edir. Məktəbimizin şagirdi Tanrıverdiyeva Səbinə və Məmmədova Seyid şəhid şeiri ilə. Nə biləydi ona şəhid anası da deyəcəklər. Nə biləydi məzarında qərənfillər, lalə kimi bitəcəklər. Nə biləydi sinəsində balı boyda dərd olacaq. Nə biləydi təsəllisi uğur ilə mərd olacaq. Şəhidlər ölmür, ölməyib siz yaşarsınız. Siz əbədi ata yoldaş, bala adı daşıyırsınız. Daşıyırsınız bu vətənin hər daşını, torpağını. Daşıyırsınız qəlbinizdə Şuşa adlı bayrağını. Sən vətənə, bu torpağa can deyərək vermisən can. Sənin ilə fəxr elər Çalı Qazaq Azərbaycan. Sən oğul böyütdün, elə oğul ki, Vətən üçün ömrünü bitirən oğul, bu torpaq yolunda öz ölümü ilə adına ucalıq gətirən oğul. Şəhidlik zirvəsi həmin zirvəyə, ey şəhid atası oğlun ucaldı. O elə zirvə ki, fədailər üçün bir şirin arzudur, şirin xəyaldır. Ağırdır çəkdiyin acı, bu da bir yazıdır, sənə yazıldı. Oğlunun adicə torpaqda deyil, vətənin köksündə qəbri qazıldı. Vətənin köksündə gömülən ərlər ölməzlik adını daşıyır bir ki, bu ölüm bir xoş duyğu, bu ölüm həzdir, bu ölüm sadəcə ölüm deyildir. Başını dik saxla, belini şax tut. Şəhid atasısan, adın müqəddəs. Doğrudur, çəkdiyin dərd elə dərddir. Dağ üstə yüksələn, dağ dözə bilməz. Şəhid Xəlvan Murad Qaliboğlu 25-ci 1-ci ay 2003-cü ildə Şəmkir rayonu Çınarı qəsəbəsində anadan olmuşdur. O, 1 yaş 8 aylıq olanda anasını itirir. Murad 2009-cu ildə Natiq Süleymanovun adına 2 saylı tam orta məktəbinə 1-ci sinifinə daxil olur. Murad 2020-ci ildə 11 illiyi qutarıb və özünün əziyyətdən işləyir. Murad 2021-ci ildə hərbi xidmətə yollanır. Murad hərbi xidmətini 1 mayda 2021-ci ildə hospitala düşür. Əməliyyatdan sonra Murad 2-ci dəfə xidmətə gedir. Murad 16-sı 11-ci ay 2022-ci ildə Laçın döyüşlərində şəhidin zirvəsinə ucalır. Axırıncı sözü də bu olub. Nə Laçındayım, nə başqa şəhər, nə də bir başqa bir ölkədəyim mən. Məni axtarmaq istəsən, zəng elə köhnə nömrədəyəm. Mübariz İbrahimov 7 fevral 1988-ci ildə Əllabat kəndinin Puşkin rayonunda anadan olmuşdur. Ona hərbi xidmətdə kömək edirlər. Uşaqlıq vaxtında Mübariz İbrahimov idmanın boks növü ilə məşğul olurdu. 2005-ci ildə orta təhsilini bitirdikdən sonra onu hərbi xidmətə çağırmışdılar. Mübariz İbrahimov hərbi xidmətdə işini bitirdikdən sonra Dövlət Nazirliyi tərəfindən hərbi xidmətdə öz istəyirli orada olub onlara kömək etmişdir. Mübariz İbrahimov 19 iyun 2010-cu ildə Tərtər rayonunun Çaylı kəndində vəfat etmişdir və şəhidlik zirvəsinə ucaldılmışdır. Çingiz Mustafayev 1960-cı ildə 29 avqust Astraxan vilayətində anadan olmuşdur və 4 yaşında Bakıya köçmüşdür. 1992-ci ildə erməni vəhşiliyini çəkərkən güllə zərbəsindən həlak olmuşdur. Ancaq onun kamerası çəkməyə davam etmişdir və o ermənilərin hain üzünü ortaya çıxartmışdır. Addımların torpağından güc alır. Ermənidən yer də, göy də ucalır. Bayrağımız zirvə zirvə ucalır.
Gözləmişik bu günləri haçandır. Əsgərim, Qarabağ Azərbaycandır. Vətənə, vətən üçün sən döyüşə hazırsan. Düşmənin gözündə səngər qazırsan. Sən tarix yaradıb tarix yazırsan. Gözləmişik bu günləri haçandır. Əsgərim, Qarabağ Azərbaycandır. Şirləri, aslanları olmaz unutmaq olmaz. Sandan əziz canları olmaz unutmaq olmaz. Anamız Azərbaycanın dağ seçilib köksünə. Dağ kimi yollanları olmaz unutmaq olmaz. Sözləri, ata sağıran balaları, yolda qalan gözləri, ot düşən ünvanları, olmaz unutmaq olmaz. Şirləri, aslanları, olmaz unutmaq olmaz. Sandan əziz canları, olmaz unutmaq olmaz. Anamız Azərbaycanın, dağ seçilib köksünə, dağ kimi oğlanları.